Bülbül. Hər səhər İlmə bülbülün səsinə oyanardı. Günlərin bir günü o bülbülün səsini eşitmədi. Ana, niyə bülbüllər oxumurlar? Deyə İlmə anasından soruşdu. Oğlum, dağlarda müharibə başlandı. Bülbüllər güllə səsindən hürkərək Bakıya uçub getdilər. İlmə təəssüflə dedi. Mən bülbüllə görüşməliyəm. Ona görə də Bakıya yollanıram. İlmə ağacın kölgəsində əyləşib, Qız qalasını, Xəzər dənizini seyr edirdi. Birdən bülbülün qəmli nəğməsini eşitdi. Xarı bülbül, gözəl gül, batıb qəmə qəmli gül, ərimişəm sanki şam, gözüm yaş səhər axşam, gözüm yaş səhər axşam. Gəlmisən? Evini qoyub buralara niyə gəlmisən? Deyə İlmə ondan soruşdu. İlmə, Qarabağda müharibədir. Torpaqlarımız düşmən tapdağı altındadır. Mən bir təhər uçub gəldim. Rəfiqəm isə orada qaldı. Buna görə də qəm-qüssə içindəyim. Mən sənə kömək edərəm, deyə İlmə papağından bir sap qoparıb niyyət etdi. Elə həmin dəqiqə müharibə qurtardı, torpaqlar Azərbaycana qaytarıldı və onlar Qarabağa qayıtdılar. Çıtır düzündə xarı bülbüllər açdı. Onun ətri hər tərəfi bürüdü. Quşlar isə onların ətrafında uçuşub cəh-cəh vurmağa başladılar. Şandaları del dumanlay, kırmızı koftarım yaşı tumanlay, derinden ülmeye çaktı tumanlay, derinden ülmeye çaktı tumanlay.